الحمد لله على فضله وإحسانه، والصلاة والسلام على نبينا محمد الداعي إلى رضوانه، وعلى آله وصحبه ومن اهتدى بهداه وتمسك بسنته إلى يوم الدين. أما بعد، الله تعالى بيرور: يا أيها الذين آمنوا كتب عليكم الصيام كما كتب على الذين من قبلكم لعلكم تتقون. Ey iman gətirənlər, sizdən əvvəlkilərə vacib edildiyi kimi sizə də oruç tutmaq vacib edilmişdir ki, təqvalı olasınız. Bu ayənin təfsirində alimlər deyirlər ki, Allah Taala orucu təqva üçün vacib etmişdi. Orucdakı əsas məqsəd insanların təqvalı olmasıdır. Allahdan qorxmaları, Allahın əmrlərini yerinə yetirib, onun qadağalarından çəkinmələridir. Bu ayə bizə başqa bir ayəni xatırladır. Allah Taala Nisa surəsi 131-ci ayədə buyurur: وَلَقَدْ وَصَّيْنَا الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ مِنْ قَبْلِكُمْ وَاِيَّاكُمْ اَنْ اِتَّقُوا اللّٰهِ Biz sizdən əvvəl kitab verilənlərə də, sizə də Allahdan qorxmanızı tövsiyə etdik. Və fikir verin, Allah Taala bizə əvvəlkilərə əmr etdiyi kimi təqvanı əmr edib. Həmçinin bizə əvvəlkilərə vacib etdiyi kimi orucu vacib edib. Çünki oruc təqvaya səbəb olan ibadətdir. Oruc təqvanı doğurur. Orucun əsas məqsədi təqvadır. İndi baxaq görək, təqva nə deməkdir? Təqva sözü ərəb dilində viqaya sözündəndir, yəni qorumaq, qorunmaq. Təqvallah, Allahdan təqva, qulun Allahın əzabından qorunmasıdır. Qulun özünü Allahın qəzəbinə, Allahın əzabına səbəb olan şeylərdən qorumasıdır. Və bu da Allahın qadağan etdiklərindən çəkinib, onun əmr etdiklərini əməl etməklə olur. Necə ki, Talq ibn Həbib rahimahullah belə buyurmuşdu: Ət-təqva ən tə'mələ bi ta'atillahi alə nurin min Allah, tərcu səvab Allah. Və ən tətrukə məsiyyətə Allahi alə nurin min Allahi təqafu iqab Allah. Buyurur, təqva Allahdan olan nurun üzərində Allahın savabını, əcrini ümid edərək Allaha itayət etməkdir və Allahın nurunun üzərində və onun cəzasından qorxaraq Allaha asiliyi tərk etməkdir. Əbu Hüreyradan radiyallahu anhu təqva barədə soruşurlar və o soruşana sual verən kəsə belə deyir: Sən heç tikanlı yolla getmisənmi? O da deyir ki, hə. Deyir, neynədin? Yəni, tikanlı yoluna gedəndə neynirdin? Deyir, əgər tikan görsəydim, ondan çəkinərdim, ona düşməzdim. Əbu Hüreyra radiyallahu anhu deyir ki, bu təqvadır. Bu, gətirdiyim nəqilləri Cəmiül Ulum vəl-Hikam kitabında İbn Rəcəb rahimahullah gətirir. Və buradan da başa düşürük ki, təqva Allahın qadağan etdiklərindən çəkinməkdir və onun əmr etdiyi şeyləri eləməkdir. Və bununla da təqva, qorunmaq, yəni Allahın əzabından qorunmaq hasil olmuş olur. Orucun məqsədi də məhz budur. Ömər ibn Əbdüləziz rahiməhullah belə buyurmuşdu: Leysə təqvallahi bi siyamin nəhəri və la bi qiyamin leyli və təxlitu fīmə beynə zəlik. Deyir ki, təqva, Allah qorxusu
gündüzü oruç tutub, gecəni namaz qılmaq və bunların arasını qarışdırmaqla deyil. وَلَكِنْ تَقْوَ اللّٰهِ تَرْكُ مَا حَرَّمَ اللّٰهِ وَأَدَاءُ مَا افْتَرَضَ اللّٰهِ Deyir, lakin təqva odur ki, Allahın haram etdiyini tərk edəsən və onun fərz etdiyini, vacib etdiyini əməl edəsən. فَمَنْ رُزِقَ بَعْدَ ذَٰلْكَ خَيْرًا فَهُوَ خَيْرٌ اِلَى خَيْرٍ Və bundan əlavə, bundan sonra kimsə xeyr ilə ruzilənərsə, yəni başqa xeyirlər etməyə müvəffəq olarsa, o xeyr üzərinə xeyr olmuş olar. Və bunu da, bu rəvayəti də bayaq dediyim məsdərdə tapa bilərsiniz. Sələflərdən bəziləri deyərdi, Əhvanu siyami tarkut ta'ami və şərab. Orucun ən asanı yeməyi və içməyi tərk etməkdir. Yəni, əslində baxanda yeməyi, içməyi müəyyən saatlar ərzində tərk etmək asan bir şeydir. Lakin bununla bərabər günahlardan çəkinmək, başqa əzaları da oruc tutdurmaq ən çətin olan budur. Və orucun məqsədi də, orucdan gözlənilən, istənilən fayda da məhz budur. İnsanın təqvalı olmasıdır. Və təsəvvür eləyin ki, oruc başqa vaxtda mubah olan, halal olan bir şeyləri tərk eləməkdir. Yemək, içmək, cinsi əlaqə və s. başqa vaxtlarda mubahdır, halaldır. Və əgər Allah Taala Ramazan ayının gündüzlərində bizə bunu, bu halal şeyləri qadağan eləyirsə, onda gör əsli haram olan şeylər necə? Onları tərk eləmək bizə daha vacibdir. Həm Ramazanda, həm də qeyrisində. Lakin Ramazanda daha da mühüm olur, daha da vacib olur. Və insan, əgər əsildə halal olan yeməyi və içməyi tərk eləyirsə orucluyken, o gərək bundan qabaq da əsli haram olan şeyləri tərk eləsin. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub, Mən ləm yədə qavlə zuri vəl əmələ bih, fəleysə lillahi həcə fi ən yədə ta'aməhu və şərabəh. Kim pis sözü və ona əməl etməyi tərk etməzsə, Allahın onun yeməyini və içməyini tərk etməsinə ehtiyacı yoxdur. Burada pis söz deyiləndə yalan və yalandan şahidlik və s. bütün pis sözlər buna aiddir. Başqa bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur, Leysə siyamu minət ta'ami və şərab və innəmə siyamu minəl ləğvi və rəfəs. Deyir ki, oruc yeməyi və içməyi saxlamaq deyil təkcə. Həqiqətən oruc boş şeylərdən və pis sözdəndir. Və bundan öncəki hədisi Buxari rəvayət etmişdi. Bu hədisi isə İbn Hibban, Hakim və başqaları rəvayət edib və Şeyx Albani səhi olduğunu deyib. Oruc tutan kəs gərək dilinə də oruc tutdursun. Dilin də öz orucu var. Dili yalandan, qeybətdən, nəmamlıqdan qorusun. Qulaqlarına da oruc tutdursun. Qulaqları da Allahın haram etdiyi şeylərdən, qeybətdən, nəmmamlıqdan, musiqidən və başqa şeylərdən qorusun. Və həmçinin gözün də öz orucu var. Gözü də oruc tutdurmalıyıq. Onu Allahın haram etdiyi şeylərdən, göz zinasından və başqa baxışlardan qorumaq lazımdır. Əbu Hüreyranın rəvayət etdiyi hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub, İzə kənə yəvmə savmi əhədikum fələ yərfəs və lə yəchəl fəin imruun qatələh əv şətəməhu fəliyəqul inni saim. Buxari və Müslim rəvayət edib, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Əgər birinizin oruç tutduğu gün olarsa, pis şeylər danışmasın və cahillik etməsin. Və əgər kimsə onunla vuruşarsa və ya onu söyərsə,
desin ki, mən orucam, orucluyam. Bu hədisin başqa rəvayətində, hədisin əvvəlində bu ifadə gəlir. As-siyamu cünnə. Oruc qalxandır. Həqiqətən də oruc qalxandır. Oruc Allahın haram etdiyiləri şeylərdən insanı qoruyan bir şeydir. İnsan oruc tutur, sanki qalxan gəzdirir, qalxan qaldırır, sanki müharibədədir, döyüşdədir. Və o qalxanla necə ki düşmənin zərbələrindən özünü qoruyur, həmçinin orucla da düşmənin, yəni şeytanın ona verdiyi vəsvəsələrdən, onu Allahın yolundan çıxarmaq cəhdlərindən özünü qoruyur. Allahın haram etdiyi şeylərdən, günahlardan özünü qoruyur. Əziz qardaş və bacılarım, Ramazan ayında başqa aylardan daha çox çalışmalıyıq ki, özümüzü günahlardan qoruyaq. Özümüzü, dilimizi, qulaqlarımızı, gözlərimizi və başqa əzalarımızı Allahın qadağan etdiyi şeylərdən qoruyaq. Və elə eləyək ki, bizə orucumuzdan yalnız ac və susuz qalmaq qalmasın. Orucumuz heç bir faydasız olmasın. Çünki orucluykən günah etdiyi də bunlar hamısı orucun savabından azaldır. Boş söhbət danışdıqda, boş şeylərlə məşğul olduqda, əyləncə ilə məşğul olduqda bunlar hamısı orucun savabından azaldır. Lakin bunların hamısından uzaq dursaq və bacardığımız qədər çox ibadətlərlə məşğul olsaq, bu aydan çox əcirlə, çox mükafatla ayrılarıq və özümüzü məhrum etməyək. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub, Rubbə saimin leysə ləhu min siyamihi illəl cu'. Bəlkə oruç tutana aclıqdan başqa bir şey yoxdur. Hədisi İbn-i Məcə və başqaları rəvayət eləyib və Şeyx Albani səhih olduğunu deyib. Yəni, elə oruç tutanlar var ki, onlara oruclarından, aclıqdan, susuzluqdan başqa heç bir şey qalmır. Çünki onlar yalnız ac və susuz qalırlar. Başqa hər bir günahları da işlədirlər, məkruhları da eləyirlər, başqa ibadət də eləmirlər və oruclarının savabı onlara qalmır. Yalnız aclıq və susuzluq qalır. Və çalışaq ki, halımız hədisdə zikr olunan belə vəsf olmasın. İbn Həcər rəhməhullah Fəthül Bəridə belə deyir. İbnül Arabi bəzi zahidlərdən rəvayət edib ki, oruc dörd növdür, dörd qismdir. Birincisi, ümumi insanların orucu. Və bu da yeməkdən, içməkdən və cinsi əlaqədən oruc tutmaqdır. İkincisi, ümumi insanlardan bəzi xüsusi insanların orucu. Bu da bayaqkindən əlavə sözdə və feildə olan haramları tərk etməkdir. Yəni, həm yeməkdən, içməkdən, cinsi əlaqədən və s. yəni, başqa orucu pozan əməllərdən oruc tutur və həmçinin də günahlardan, haramlardan çəkinir. Bu, ikinci qism idi. Üçüncü qism xüsusi insanların orucu. Bu da Allaha ibadət və Allahı zikr etməkdən başqa şeylərə oruc tutmaqdır. Burada oruc tutmaq deyəndə lüğəti mənası, ərəb dilində olan mənası, biz keçən dərsdə qeyd eləmişdik ki, saxlamaq deməkdir, özünü saxlamaq, tutmaq deməkdir. Və üçüncü qismdə deyir ki, nədir? Allaha ibadət və Allaha zikirdən başqa şeylərdən özünü saxlamaqdır, oruç tutmaqdır. Dördüncü qism isə xüsusilərin də xüsusisi. Yəni, ən xüsusi, lap xüsusi insanların tutduğu orucdur.
Bu da Allahdan başqa hər bir şeydən oruç tutmaqdır, özünü saxlamaqdır. Və sonra da deyir ki, onlar üçün qiyamət gününə qədər iftar yoxdur. Və bu, uca bir məqamdır. İbnül Cəvzi isə, rəhməhullah, Bustanul Va'izin kitabında orucu üç hissəyə bölmüşdü, üç qismə bölmüşdü. Ruhun orucu, ağlın orucu və əzaların orucu. Və deyir ki, ruhun orucu arzu istəklərin az olmasıdır. Yəni, insanın özünü çoxlu arzu istəklərlə, xəyallarla məşğul etməməsidir. Bu, ruhun orucudur. Ağlın orucu, ağlın istəyi havasını tərk etməkdir. Yəni, ağlın istəyinə, öz havasına müxalif olmaqdır. Bu, ağlın orucudur. Və əzaların orucu isə yeməkdən, içməkdən və cinsi əlaqədən çəkinməkdir. Bizim bildiyimiz oruc ibadətidir. Və burada, yəni onu demək istəyir ki, oruc yalnız yemək içməkdə olmur, başqa şeylərdə də olur. Və hər birinin orucu necədirsə, onları da bizə başa salır. Və sonra da belə deyir İbnül Cəvzi, وَمَا مِنْ جَارِحَةٍ فِي بَدَنِ الْاِنْسَانِ اِلَّا وَيَزَّمُهَا الصَّوْمُ فِي رَمَضَانَ وَغَيْرَ رَمَضَانَ Və deyir ki, insanın bədənində elə bir əza yoxdur ki, ona Ramazanda və qeyri-Ramazanda, yəni Ramazandan başqa günlərdə oruç tutmaq vacib olmasın. فَصَوْمُ اللِّسَانِ تَرْكُ الْكَلَامِ اِلَّا فِي ذِكْرِ اللّٰهِ تَعَالَى Deyir, dilin orucu Allahın zikrindən başqa şeylərdə danışmağı tərk eləməkdir. Yalnız Allahı zikr etmək və Allaha zikr etmək mənasına girən şeylərdən danışmaqdır. Yəni, boş-boş şeylərdən, günah şeylərdən dili istifadə etməməkdir. Bunu etsən, dilinlə oruç tutmuş olursan. Sonra deyir, وَصَوْمُ السَّمَعْ تَرْكُ الْإِصْغَاءِ اِلَى الْبَاطِلِ وَاِلَى مَا لَا يَحِلُّ سَمَعُ Deyir, qulağın orucu batilə və həmçinin qulaq asmağı haram olan şeylərə qulaq asmağı tərk etməkdir. Və bayaq bundan misallar gətirdik ki, yalana, qeybətə, nəmmamlığa, musiqilərə, boş sözə, söyüşə, pis sözə və s. Və sonra deyir ki, وَصِيَامُ الْعَيْنَيْنِ تَارْكُ النَّظَرِ وَالْغَضُّ عَنْ مَحَارِمِ اللَّهِ Gözlərin orucu isə haram olan şeylərə baxmağı tərk etmək və yəni gözü qorumaqdır. Allahın haramlarından qorumaqdır. Allahdan istəyirəm ki, bu ayda bizi oruç tutmağa, yəni yemək və içməkdən çəkinməyə müvəffəq etdiyi kimi başqa əzalarımızı da oruç tutdurmağa bizi müvəffəq eləsin. Ramazanda və Ramazandan da sonra. Və Allahdan istəyirəm ki, bizi qullarından ibadətdə ən çalışqan olanlarından etsin və bizi sevdiyi və razı qaldığı əməllərə və sözlərə müvəffəq etsin və etdiyimiz əməlləri bizdən qəbul eləsin və onları bizim cənnətə girməyimizə səbəb eləsin və öz rəhməti ilə bizi ən uca cənnətlərinə daxil eləsin və Allahdan istəyirəm ki, bizə öz dinini öyrətsin və bizə öz dinində fəqihlərdən eləsin və bizi fitnələrdən aşkar olmuş və hələ aşkar olmamış bütün fitnələrdən bizi qorusun və fitnə əhlindən bizi qorusun və bizi haqq üzərində birləşdirsin. Subhanək Allahümə bəhəmdik. Əşhədu ən lə iləhə illə ənt. Əstəğfiruka və tubu iləyik. Allahümə salli və səllim alə nəbiyyina Muhammed.